Nadir sənin pullarından Rəşidə görə istifadə eləyib. Bir dənə planım var. Onu həyata keçirim. Sonra Rəşidin həyatından uçdum. Deyir, səndən şikayət eləyəcəm. Qızları vaz eləməyə çalışmış. Mən öz evimə gedim, Rəşid də gəlsin öz evinə. Gəl, hər şey təzdən başlayaq. Baş sponsor Sopsan Boyaları. Ata Ocağı, 30 aprel, saat 21:55-də, Xəzərdə.